Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlər. 5-ci sinif riyaziyyat dərsliyindən 166-cı səhifəni açırsınız. Bu səhifədə həcm, kub vahidlərlə mövzusunu öyrənəcəyik. Bu mövzudan tanış olacaq. Rahat, asan mövzulardan biridir. Başlayaq. Deyir ki, fəza fiqurlarının həcmi kub vahidlərlə ifadə olunur. Fəza fiqurları dedikdə nəyi nəzərdə tutur? Yəni, piramidadır, prizmadır və s. Fəza fiqurlarının həcmi kub vahidlərlə ifadə olunur. Yəni, verilmiş həmin fəza fiqurlarının həcmini tapmaq istəyiriksə, həmin fiqurların neçə kubdan ibarət olduğunu bilməliyik. Həmin fiqur neçə kubdan ibarətdirsə, deməli, bu onun həcmini göstərir. Yəni, kubların sayı, həmin fiqur neçə kubdan ibarətdirsə, həmin fiqur neçə kub təşkil edirsə, həmin kubların sayı həcmini göstərir, fiqurun həcmini göstərir. Yaxşı? Davam edək. Deyir ki, həcm vahidi olaraq tili vahidə bərabər olan kubun həcmi götürülür. Tili vahidə bərabər olan nə deməkdir? Tili vahidə, yəni 1-ə bərabər olan kubun həcmi götürülür. Şəkildəki fiqurun həcmi onu təşkil edən eyni ölçülü kubların sayı ilə müəyyən olunur. Deməli, şəkildə fiqur verilib. Deyir ki, bu şəkildəki fiqurun həcmini tapmaq istəyiriksə, nə etməliyik? Onu təşkil edən kubların sayını bilməliyik. Deməli, bu fiqur neçə kubdan ibarətsə, bu həmin fiqurun həcmini göstərir. Gəlin, sayaq görək, bu fiqur neçə kubdan ibarətdir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10. Bu fiqur 10 kubdan ibarətdir. Deməli, bu fiqurun həcmi 10 kub vahidə bərabərdir. Hələ ki, 10 kub vahid deyirik. İndi növbəti dərslərin izahında öyrənəcəyik. Həcmi, məsələn, kub santimetrlə, kub metrlə və s. ifadə edəcək. Bunları öyrənəcək, çətin deyil. Davam edirik. Deyir ki, fiqur 10 kubdan ibarətdir. Yəni, onun həcmi 10 kub vahiddir. 1 kub. 1 kub vahid deməkdir. Bitti. Verilmiş fiqurun həcmi onu təşkil edən kubların sayı ilə müəyyən olunur. Sayacaq. Neçə kubdan ibarət isə bu onun həcmini göstərəcək. Birinci çalışmayla başlayaq. Gördünüzmü? Çox asandı. Mövzunun izahında çox rahat oldu. Başlayaq birinci çalışmanın. Deyir ki, modellərin həcmini kub vahidlərlə ifadə edin. 1 kub, 1 kub vahid deməkdir. Deməli, modellərin həcmini kub vahidlərlə ifadə edəcək. Və 1 kub, 1 kub vahid deməkdir. Aha. Birincinin birincisinə baxırıq. Deməli, bu modelin həcmini tapmalıyıq. Həcmini tapmaq istəyiriksə, bu modelin neçə kubdan ibarət olduğunu bilməliyik. Nə cür tapa bilərik? Təbii ki, sayaraq tapa bilərik və yaxud daha rahat yollardan istifadə edib tapa bilərik. Başlayaq. Deməli, yuxarıdan aşağıya sütun üzrə saydıqda və yaxud aşağıdan yuxarıya saydıqda görərik ki, burada neçəsi var? 1, 2, 3 kub var. Yenə eynən öndən, ön hissədə 3-ü var. 1, 2, 3. Yenə 3-ü var. 1, 2, 3. Neçədən 3 oldu? 1-ci 3, 2-ci 3. 3-cü 3. 3 dənə 3 oldu. Yazıram 3 vur 3. 3 dənə 3-ü toplayaram və yaxud nə yazaram? 3 vur 3 yazaram. Çünki 3 vur 3, 3 dənə 3-ün toplanması deməkdir ona görə. Üstə gəl, indi keçirik arxaya. Baxın, ön hissədə burada 3-ü var idi, düzdür. Deməli, bura qədər artıq 3-ü var və bu bir dənəsi də onun üstünə qoyulub. Olub neçəsi? 4-ü. Deməli, burada 4-ü var, həmçinin burada 4-ü var, həmçinin burada da 4-ü var. Ümumilikdə neçə dənə 4 oldu? 1-ci 4, 2-ci 4, 3-cü 4. 3 dənə 4 oldu. Yazırıq 3 vur 4. Bitti. Bu da bərabərdir. 3 dəfə 3, 9. Üstə gəl 3 dəfə 4, 12. Toplayırıq edir 21 kub vahid. Yəni, birinci model 21 kub vahiddən ibarətdir. Həcmi 21 kub vahiddir. Bitti. Baxın, 4 olduğunu haradan bilə bilərik başqa cür? Buradan 1, 2, 3, 4. Gördünüz? Deməli, bura, yəni arxada 4 dənə kub var. Həmçinin burada da, həmçinin burada da. Keçək növbəti modelə. Bənövşəyi rənglə olana. Deməli, bu modelə baxsaq, görərik ki, birinci qata baxsaq, hətta belə eləyək, yuxarıdan aşağıya sütun üzrə baxaq. Təbii ki, bir-bir sayaraq tapa bilərik, amma daha rahat qaydalar da var və ən rahat qaydalar növbəti mövzuların izahında öyrənəcəyik. Kubun həcminin tapılması ilə bağlı olan düsturlardır, qaydalardır, rahat sayda, deməli, qaydalardır, asandır. Nəysə, başlayaq. İkinci fiqura baxırıq. Deməli, bu fiqurun həcmini tapacaq. Yəni, bunun neçə kubdan ibarət olduğunu tapacaq. İndi, yuxarıdan aşağıya saysaq, baxın. 1,
2, 3. Burada 3 oldu, düzdür. Həmçinin bunun arxasında da 3-ü var. Həmçinin burada da 3-ü var. Həmçinin burada da, burada da, burada da 3-ü var. Həmçinin burada da, burada da, burada da 3 dənə kub var. Ümumilikdə neçə dənə 3 oldu? Gəlin sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə 3 oldu. 9 dənə 3, 9 vur 3 deməkdir. Yəni 9 dənə 3 toplayacaq. Bu da nə deməkdir? 9 vur 3 deməkdir. 9 3-ə vursam edir 27 kub vahid. Deməli, bu fiqur bu fiqurun həcmi 27 kub vahidə bərabərdir. Keçək növbətiyə. 3-cü modelə. Deməli, baxaq. Burada biri var, düzdür, ön hissədə. Burada biri var, həmçinin burada da biri var. 2 dənə 1 var, düzdür mü? Yazıram 2 vur 1, üstə gəl. Keçirik növbətiyə. Baxın, burada biri var, deməli bunun arxasında da biri var. Amma bunun üstünə birini də qoyublar. Olub neçəsi? 2 dənə. Deməli, burada ikisi var. Həmçinin burada baxsaq 1, 2, ikisi var. Həmçinin burada baxsaq 1, 2, ikisi var. Neçə dənə 2 oldu? 1, 2, 3. 3 dənə 2 oldu. Yazıram. 3 vur 2. Üstə gəl. Hələ ki, bura qalıb. Bura qədər 2-si idi. Düzdür. Bir dənə üstünə qoyublar. Arxadan bir dənə üstünə qoyublar. Olub nə? 3 dənə. Bir dənə 3. İkinci 3. Üçüncü 3. Dördüncü 3. Neçə dənə 3? 4 dənə 3 yazırıq. 4 vur 3. İndi bunları toplayırıq. 2 dəfə 1, 2. Üstə gəl. 3 dəfə 2, 6. Üstə gəl. 4 dəfə 3, 12. 2-nin üstünə 6 gəldikdə 8 edir. 8-in üstünə 12 gəldikdə edir 20. Kub vahid. Deməli, üçüncü fiqurun həcmi 20 kub vahidə bərabərdir. Yəni, həmin fiqur 20 kubdan ibarətdir. Bitti. Bu qədər sadə. Keçək növbəti çalışmaya. İkinci çalışma deyir ki, izometrik kağızda çəkilmiş fiqurların həcmini kub vahidlərlə ifadə edin. 1 kub, 1 kub vahid. Bu fiqurları siz də dəftərinizdə çəkin. Deməli, dəftərinizdə çəkərsiniz özünüz. Asandır, çətin deyil. Özünüz dəftərinizdə çəkərsiniz. Burada mənim çəkmək kimi bir vəziyyətim yoxdur. Yəni, çəkə bilmirəm. Amma siz çəkərsiniz. Amma hər biri... Hər birinin həcminə qədərdir. Bunu tapmağa kömək edəcəm sizə. Yəni, izah eləyəcəm. Deməli, izometrik kağızda çəkilmiş fiqurların həcmini kub vahidlərlə ifadə edindir. Yəni, hər birinin həcminə qədərdir. Bunu tapacaq. Hər birinin həcmini tapmaq istəyirəmsə, hər bir modelin neçə kubdan ibarət olduğunu müəyyən etməliyəm. Gəlin, birinci modeli ilə başlayaq. Deməli, ikincinin birincisinə baxırıq. Əvvəlcə nöqtələri birləşdirək. Tez-tez birləşdirirəm ki. Aha, hər bir nöqtəni, yəni ki, lazımlı nöqtələri birləşdirdik. İndi isə baxaq. Bu modelin həcmini tapacaq. Bu modelin həcmini tapmaq üçün bu modelin neçə kubdan ibarət olduğunu bilməliyik. Bunun tapılmasının çox asan, sadə qaydaları var. Baxırıq, baxın bu hissəyə, birinci sıraya deyək. Birinci sıraya baxdıqda görürük ki, neçə kubdan ibarətdir? 1, 2, 3, 3 kubdan ibarətdir. Baxın. 3 kubdan ibarətdir. Bunun arxasında da nə var? 3 dənə kub var. Həmçinin bunun arxasında da nə var? 3 dənə kub var. Düzdür. Neçə dənə 3 oldu? 3 dənə 3 oldu. 3 dənə 3 aşağı qatdadır. Və üst qata da baxsaq görərik ki, burada da bir dənə üçlük var. Düzdür. Sayaq 1, 2, 3. Deməli, 3 dənə 3 aşağı qatdadır. Bir dənə də 3 yuxarı qatdadır. Düzdür mü? Cəmi neçə dənə 3 var? 4 dənə 3 var. 4-ü 3-ə vurarıq və bu fiqurun neçə kubdan ibarət olduğunu taparıq. Gəlin yazaq. 4 vur. 4 vur. 3 bərabərdir 12. Deməli, bu fiqur 12 kub vahiddən ibarətdir. Yaxşı. Başqa nə cür edə bilərik? Baxın, bura baxırıq. Bu sıra 3 dənə kubdan ibarətdir. Həmçinin bu sırada, baxın, bu sırada 3 dənə kubdan ibarətdir. Neçə dənə 3 oldu? 1, 3, bu da 2-ci 3. Yazırıq 2 vur 3. 2 vur 3, üstə gəl. İndi isə baxırıq buna
yuxarıdan aşağıya, yəni sütun üzrə. Yuxarıdan aşağı baxsaq, hər sütunda 1, 2, 2 dənə kubun olduğunu görərik. İkisi buradadır, ikisi buradadır, ikisi də buradadır. Neçə dənə 2 var? 3 dənə 2 var. Yazırıq 3 vur 2, bu da bərabər. 2-ni 3-ə vursaq 6, 3-ü 2-yə vursaq 6. Toplayacağıq 6 üstə gəl 6 edir 12. Deməli, birinci model 12 kub vahiddən ibarətdir. Yəni ki, həcmi 12 kub vahidə bərabərdir. Keçirik ikinci modelə. Kub vahid də yazaq bura. Gözümüzün qabağında olsun. İkinci modelə baxırıq. Deməli, ikinci modelin həcmini tapmamışdan əvvəl nöqtələri birləşdirək. Həcmini tapmaq, həmin modelin neçə kubdan ibarət olduğunu tapmaq deməkdir. Deməli, birləşdirdik. Aha, birləşdirdik. İndi baxaq. Bu modelin həcmini tapmaq istəyiriksə, bu modelin neçə kubdan ibarət olduğunu bilməliyik. Başlayaq. Birinci qata baxaq, yəni birinci mərtəbəyə baxaq. Birinci mərtəbəyə baxsaq, burada 1, 2, 3, 4, 4 dənə kubun olduğunu görərik, düzdür mü? Həm də yazıram 4, üstə gəl. İndi isə ikinci mərtəbəyə baxırıq. İkinci mərtəbədə burada bir dənəsi var. Artıq altındakini saymışıq. Həmçinin burada da bir dənəsi var. Altındakini də saymışıq. 1, bu da 1, elə də 2. 4 üstə gəl 2, elə də 6 kub vahid. Bitdi. Üçüncü modelə baxaq. Deməli, üçüncü modelin də həcmini tapmamışdan əvvəl nöqtələri birləşdirəcəyik. Birləşdirdik. İndi isə bu modelin həcmini tapaq. Bu modelin həcmini tapmaq üçün bu modelin neçə kubdan ibarət olduğunu bilməliyik. Bunda müxtəlif qaydaları var. Yəni, bir-bir sayaraq tapa bilərik. Gəlin, sayaq bu dəfə. 1, 2, 3. Aha, artıq birinci qatı tapdıq. Keçirik ikinci qata. İkinci qata baxsaq. Deməli, buralar boşdur, düzdür. Yuxarıdan aşağıya doğru saya bilərikmi? Bəli, sayaq. Deməli, burada 3-ü var idi, düzdür mü? 4, 5, 6. Burada dayandıq. Deməli, bu model 6 kubdan ibarətdir. Yəni ki, həcmi 6 kub vahiddir. Aha, başqa nə cür hesablaya bilərik? Baxın, deməli, birinci qata baxırıq. Yuxarıdan aşağıya doğru baxırıq. Sütun üzrə baxırıq daha doğru. Sütun üzrə baxanda burada 1-i var. Həmçinin burada da baxın, 1-i var. 1 üstə gəl, 1 edir, 2 üstə gəl. İndi isə bu sütuna baxırıq. Baxın, bura baxırıq. Neçəsi var burada? Sayaq 1, 2, 3, 4. 4 də burada var. 2-nin üstünə 4 gəldi, etdi 6 kub vahid. Sütun üzrə də baxdıq, hesabladıq. Keçək 3-cü, 4-cü deməli modelə. 4-cü model həcmi neçə kub vahiddir? Bunu tapmaq üçün əvvəlcə nöqtələri birləşdirək. Nöqtələri birləşdirdik. İndi isə bu model neçə kubdan ibarətdir? Bunu tapmağa çalışaq. Təbii ki, tapmağın müxtəlif qaydalar var. Bir-bir sayıb da tapa bilərik və yaxud sütun üzrə baxa bilərik. Yuxarıdan aşağıya baxa bilərik. Yuxarıdan aşağı baxsaq, baxın bu sütunda bir dənə kubun olduğunu görərim. Yazaram 1, üstə gəl. Keçirik ikinci sütuna, yəni yuxarıdan aşağı baxırıq. 1, 2. 2 dənə kub var. Üstə gəl 2, üstə gəl. Keçirik növbətiyə. Burada neçəsi var? Sayaq. 1, 2, 3. 3-ü var. Həmçinin burada neçəsi var? 1, 2, 3. 3-ü var. Həmçinin burada 1, 2, 3. Neçə dənə 3 oldu? 1-ci 3, 2-ci 3, 3-cü 3. 3 dənə 3 oldu. Yazıram. 3 vur 3. Bərabərdir. Birin üstündə 2 gəlirəm. 3. 3 dəfə 3-də 9 eləyir. Baxın, yazıram. 1 üstə gəl 2 elədi 3. Üstə gəl 3 dəfə 3-də 9 eləyir. 3-ün üstündə 9 gəlirəm. Edir 12 kub. Vahid. Deməli, sonuncu model 12 kub vahiddir. Yəni, həcmi 12 kub vahidə bərabərdir. Nə etdik? Sütun üzrə saydıq və sütun üzrə hesabladıq. İkinci tapşırıq da bitdi. Səhifəni yeniləyirəm. Daha sonra isə keçirik növbəti tapşırığa. Qələmdə qalınlaşdırıram. Deməli, 166-cı səhifədə 3-cü tapşırıq ilə davam edirik. Deyir ki, hər bir qutu tərəfi 1 cm olan damalı kardondan kəsilib hazırlanmışdır. Hər qutuya tili 1 cm olan neçə kub yerləşər? Hər qutuya tili 1 cm olan neçə kub yerləşər? Deməli, tili 1 cm-dirsə, onun həcmi 1 kub cm-dir. Tili 1 metr olsaydı, onun həcmi 1 kub metr olardı. Yaxşı, deməli, hər qutuya
dili 1 santimetr olan neçə kub yerləşər? Yəni həcmi 1 kub santimetrə bərabər olan neçə kub yerləşər? Bunu tapmaq istəyirik. Bunu tapmaq üçün nə edəcəyik? Həmin qutunun neçə kubdan, yəni həmin qutuda neçə kub yerləşəcək? Bunu sayacağıq. Yaxşı? Nümunəyə baxırıq. Nümunəyə baxdıqda görürük ki, artıq burada nə ediblər? Özləri yerləşdiriblər. Həm də ki, baxın, figura qutuya qıraqdan baxanda da müəyyən etmək olur ki, neçə dənə kub burada yerləşə bilir. Yaxşı, başlayaq. Deməli, təbii ki, içində, yəni bu qutunun içində neçə kubun yerləşəcəyini müxtəlif üsullarla tapmaq mümkündür. Birincisi, tək-tək bir-bir saymaqlandır. Gəlin, sayaq. Baxın, bu bir dənə qatdan ibarətdir. Görürsünüz, üstündə bir dənə qat yoxdur ki, bircə dənə qat var. Bircə dənə qat olduğu üçün işimiz biraz asandır. Sayaq, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24. Deməli, bu qutuda 24 kub yerləşir. Yəni, tili 1 santimetr olan 24 kub yerləşir. İndi, tapmağın başqa qaydası nədir? Bu, bir dənə qatdan ibarət, yenə deyirəm. İndi, başqa nə cür tapa bilərik? Baxaq. Deməli, bu cür baxa bilərik. Uzunma deyim də. Bu, birinci hissə, birinci sətir. Deməli, buna baxırıq. Birinci sıra olsun. Aha, birinci sıraya baxırıq. Bu birinci sıra neçə dənə kubdan ibarətdir? 1, 2, 3, 4, 5, 6. Bu birinci sıra 6 dənə kubdan ibarətdir. Düzdür. 6 dənə kubdan ibarət neçə belə sıra var? Bu birinci sıradır. Bu ikinci sıradır. Bu üçüncü sıradır. Bu da dördüncü sıradır. 4 dənə belə sıra var ki, hər sıra 6 kubdan ibarətdir. Deməli, tapmağın qaydası nə oldu? 4 dənə 6. 4 dənə sıra var. Hərəsində də 6 kub var. 4 dənə 6 da edir 24. Yaxşı, bu da tapılmasının bir qaydasıdır. Həmçinin bu cür də baxa bilərik. Baxın, bu birinci sıra olsun. Bu birinci sırada neçə dənə kub var? Sayaq, 1, 2, 3, 4. 4 dənə kub var. 4 dənə kubdan ibarət olan neçə belə sıra var? Bu birinci sıradır, bu ikinci sıradır, bu üçüncü sıradır, dördüncü sıra, beşinci sıra, altıncı sıra. Deməli, 6 dənə belə sıra var. Yazacaq, 6 vur 4. Yəni, 6 dənə sıra var. Hərəsində də 4 kub yerləşir. 6 dəfə 4 edir 24. Yəni, bu qutuda neçə kub yerləşir tapılmasının müxtəlif qaydalarını sizə izah etdim. Keçək indi A-nı, B-ni və C-ni həll edək. Üçüncünün A-sına baxırıq. Aha, bu qutuda tili 1 santimetr olan neçə kub yerləşər? Təbii ki, müxtəlif qaydalardan istifadə edib tapa bilərik. İndi, bu birinci qatın tapılma qaydasını sizə izah elədim də. Yəni, birinci qatda nə cür tapırıq? İzah elədik. Birinci qatı tapdıqdan sonra artıq öbür qatları tapmaq çox rahat olacaq. Çünki asandır da, artıq birinci qatı biliriksə, birinci qatda neçə dənə kub yerləşir bunu tapa biliriksə, ikinci qatda ona bərabər olacaq. Çünki baxın, eynidirlər. Aha, indi baxırıq A bəndində olan qutuya. Birinci qatına baxırıq. Birinci qat, yəni baxın, bura işarələdim, sizə göstərdim. İndi isə silirəm. Birinci qata baxsaq, birinci qata baxsaq, bu birinci sıraya baxsaq, birinci qatın birinci sırasına baxsaq, görərik ki, neçə kubdan ibarətdir? 1, 2, 3 kubdan ibarətdir. 3 kubdan ibarət olan neçə belə sıra var? Bu birinci sıradır, düzdür, baxın, bu birinci sıradır. Neçə belə sıra var? İkinci sıra, üçüncü sıra, dördüncü sıra. 4 dənə sıra var. Və, baxın, yazıram, 4 dənə sıra var. Hərəsində də 3 kub var. 4 dənə 3 var, düzdür. Üstə gəl. Üstündə də bunun eynisi var da, görürsünüz. Birinci qatda tapmışıq artıq nə qədər kub yerləşir. Birinci qat hazırdır. İkinci qatda da bunun eynisi var. Yəni, 4 vur 3 var, bitdi. Baxa bilərik, baxın. İkinci qata baxırıq. İkinci qatda bu sıraya baxsaq, görərik ki, 1, 2, 3 dənə kub yerləşir. Bu birinci sıradır, bu ikinci sıradır, üçüncü sıradır, dördüncü sıradır. 4 dənə 3 var. 4 dənə 3, 4 dənə 3. Toplayaq bunlar. 4 dənə 3, 12-dir. 4 dənə 3, 12-dir. Toplayanda edir 24 kub vahid. Yəni ki, bu qutu 24 kub tutur. Keçək indi ikinciyə, yəni B bəndinə. Bir dənə qatı tapandan sonra digərlərini tapmaq çox rahat olur. İndi baxırıq bura. B bəndindəki qutuya. Birinci qata baxırıq. Görürsünüz bura. Aha,
işarələdim sizin üçün. Deməli, birinci qata baxırıq. Səliqə ilə işarələyim. Birinci qatın birinci sırası. Bura. Neçə dənə kub var? 1, 2. 2 dənə kub olan neçə belə sıra var bu birinci qatda? Bu birinci sıradır. Bu ikinci sıradır. Bu üçüncü sıradır. Bu dördüncü sıradır. Bu beşinci sıradır. 5 dənə belə sıra var ki, hər sırada 2 dənə kub var. Yazırıq. 5 vur 2. 5 dənə 2 var. Birinci qatda 5 dənə 2 desə, deməli ikinci qatda da bunun üstündə də eynisidir. Sayıb da baxa bilərik. Yazıram 5 vur 2. Topluyuruq bunları. 5 dəfə 2 10 edir. Üstə gəl 5 dəfə 2 10 edir. 10 üstə gəl 10 edir 20. Deməli ikinci qutuda 20 kub yerləşər. Yaxşı. Keçirik üçüncüyə, yəni C bəndinə. Deməli, ən aşağı mərtəbəyə, yəni ən aşağı qata baxırıq. Birinci qata, birinci mərtəbəyə baxırıq. Birinci mərtəbənin birinci sırasına baxaq. Bu sıra neçə kubdan ibarətdir? Sayaq. 1, 2, 3. Baxın, birinci qata, birinci mərtəbəyə baxırıq. Bu sıra, daha doğrusu bu qat, bu mərtəbənin birinci sırası 3 dənə kubdan ibarətdir. 3 dənə kubdan ibarət olan neçə belə sıra var bu qatda, bu mərtəbədə? Gəlin sayaq. Bu birinci sıradır, ikinci sıradır, üçüncü sıradır, dördüncü sıradır. Yəni burada birinci qatda 4 dənə 3 var. Yazıram 4 vur 3. Düzdür. İndi bu birinci qatda 4 dənə 3 varsa, ikinci qatda da görürsünüz, eynisidir də, eynisidir, üstünə düzüblər. Deməli, ikinci qatda da 4 vur 3-dür. Həmçinin üçüncü qatda da baxın, eynisidir. 4 vur 3-dür. Bunları toplayacağıq. Bitti. 4 dəfə 3, 12, üstə gəl, yenə 12, üstə gəl, yenə 12. Bunları da topladıqda edir, deməli, edir nə? 36 kub. Bitti. Deməli, 36 kubdan ibarətdir. Yaxşı. Üçüncü tapşırıq da bitti. Keçirik növbəti, yəni dördüncü tapşırıqa. Dördüncü tapşırıq nə deyir? Deyir ki, düz bucaqlı lövhəni silmən yaxşısı, daha sonra eləyək. Çünki ola bilər ki, bizə geniş lövhə lazım olsun. Qələmimizin rəngini də dəyişək. Baxırıq deməli, üçüncüyə. Daha doğrusu dördüncü yer. Üçü bitirdik, dördə keçdik. Deyir ki, düz bucaqlı paralelepiped formalı qutuların açılışı, açılış şəkilləri damalı kağızda çəkilmişdir. Şəklə görə hər bir qutunun neçə kub tutduğunu müəyyən edin. Bir dama kubun bir üzünə uyğundur. A bəndi, B bəndi və C bəndi var. Deməli, bunlar nədir? Qutulardır, düz bucaqlı paralelepiped formalı qutulardır, açılışıdır, hər birinin açılışıdır və bizə deyir ki, hər bir qutunun neçə kub tutduğunu müəyyən edin. Başlayaq, A bəndinə baxırıq. Deməli, elə bilin ki, bunları yığmısınız da. Baxın, bu kubun açılışı da düzdür. Düz bucaqlı paralelepiped formalı qutunun açılışıdır. Qutunun açılışı da düzdür. Baxın, bu üzünü yığmısınız bu tərəfə. Bunu qaldırmışsınız, bunu da qaldırmışsınız, bunu da qaldırmışsınız. Baxın, qaldırmışsınız. İndi fikirləşirsiniz ki, bu nə deməkdir? Necə tapa bilərik? Baxın, bunların hamısı birinci qatı göstərir də, düzdür. Yığılsa, yəni bu birinci qatı göstərir, düzdür. Əvvəlcə birinci qatda neçə dənə kub yerləşir, bunu taparıq. Sonra da ikinci qatda onun eynisi olacaq da. Bayaqları baxın, burada tapdığımız qaydadan istifadə edirik. İndi birinci qatın birinci sırasına baxsaq, baxın elə bura baxanda görünür də. Birinci sıraya baxsaq nə görərik? Birinci sırada deməli 2 dənə kub var. Düzdür? Baxın, burada 2 dənə kub var. 1, 2. Birinci sırada 2 dənə kubdursa, ikinci sırada da 2 dənə kubdur. Düzdür? 2 dənə 2 var burada. Baxın, bu birinci sırada, bu da ikinci sırada. Düzdür? 2 dənə 2 var. Deməli, yazıram 2 vur 2. Birinci qatda 2 vur 2-dirsə, ikinci qatda da, yəni baxın, bunlar yığılanda örtülür də. İkinci qatda da 2 vur 2-dir. Yazıram 2 vur 2. Bunları toplayıram. 2 dəfə 2 4 edir. Üstə gəl 2 dəfə 2 4 edir. Deməli bunları da toplasaq eləyəcək 8 kub.
Deməli, A bəndindəki qutu 8 kubdan ibarətdir. Yəni 8 kub burada yerləşə bilər. Keçirik B bəndinə. B bəndinə baxırıq. Yenə birinci qata baxırıq. Birinci qatı işarələyirəm. Hansılara aiddir? 1, 1, 1, 1. Bax, bunlar birinci qata aiddir. Və növbəti də ikinci qatı. Birinci qatı tapdıqsa, ikinci qatda onun eynisi olacaq. Deməli, birinci qata baxsaq, birinci qatın birinci sırasına baxsaq, yəni bura baxsaq, neçə dənə kub var? Birinci qatın birinci sırasında 2 dənə kub var. Bəs neçə dənə belə sıra var? Bu, yəni içində 2 dənə kub olan neçə dənə belə sıra var? Baxın, birinci qatın birincisinə baxırıq. Düzdür, birinci qatın birinci sırasına baxırıq. 2 dənə kubdan ibarətdir. 2 dənə kubdan ibarət olan neçə belə sıra var? Bu birinci sıradır, bu ikinci sıradır, bu üçüncü sıradır, bu da dördüncü sıradır. 4 dənə belə sıra var ki, hər sırada 2 dənə kub var. Deməli, nə olacaq birinci qatda? 4 vur 2 olacaq. Birinci qat 4 vur 2-dirsə, ikinci qatda həmçinin 4 vur 2 olacaq. Yazıram 4 vur 2. Bunları toplasam, görək neçə edəcək? 4 dəfə 2, 8 edir. Üstə gəl 4 dəfə 2, 8 edir. Topladıq elə də 16. Deməli, B bəndində olan qutu da 16 kubdan ibarətdir. Keçirik C bəndinə. C bəndinə baxırıq. Yenə deyirəm, birinci alt qatı. Yuxarıda elədiyimiz qaydadan istifadə edirəm. Yəni alt qatı tapırıq. Daha sonra isə üst qatları tapmağa nə var ki, eynisi olacaq da. Çünki eynidir. Aha, indi baxaq, deməli, birinci qata. Birinci qatı göstərənləri işarələdim. Birinci qatın birinci sırasına baxırıq. Yəni, baxın, bura baxırıq. Gördünüz? Bura neçə kubdan ibarətdir? 1, 2, 3, 4. 4 dənə kubdan ibarət olan neçə belə sıra var? Bu birinci sıradır. Bu ikinci sıradır. Üçüncü sıra, dördüncü sıra. 4 dənə 4 var. Düzdür? Deməli, birinci qatda 4 dənə 4 var. Yazıram 4 vur 4. Bəs bu qutu neçə qatdan ibarətdir? Bu birinci qatıydı. Bu ikinci qatdı. Yenə olacaq 4 vur 4. Bu da üçüncü qatdı. Yenə olacaq 4 vur 4. Bunları toplasaq 4 dəfə 4 16 edir. Üstə gəl yenə 16. Üstə gəl yenə 16. 3-dən 16-nı topladıqda edir 48 kub. Deməli, üçüncü qutu 48 kubdan ibarətdir. Belə. Bu qədər sadə. Çətin deyil, asandır. Gözümüzü qorxutmuruq. Baxın, bu ikinci qatdır. Gördünüz, ikinci qatındır. Bu da üçüncü qatdır. İşarələdim bir də sizin üçün. Bitdi. Bu səhifənin də izahı bitdi. Növbəti səhifələrin izahında görüşərik. Hələlik.